Global hadiseler ölkəmizi siquta uğrada bilər. RTV'nin məlumatına görə bu fikirləri Birləşmiş Ştatların 45-ci prezidenti Donald Trump bildirib. Florida'da çıxış edən Trump vurğulayıb ki, Birləşmiş Ştatlar indi 3-cü dünya müharibəsinə daha yaxındır. O həmçinin hazırki prezident Joe Biden'i istənilən məsələnin mahiyyəti üzrə fikir bildirə bilməməkdə günahlandırıb. Əlavə edib ki, xələfinin nüvə məsələsindəki fəaliyyətsizliyi ölkəsini 3-cü dünya müharibəsinə sürükləyib. Trump'ın sözlərinə görə, əsas məsələ ölkənin təhlükəsizliyini təmin etmək olsa da, Biden bu öhdəliyini unudub. 43-cü prezident onu da əlavə edib ki, hakimiyyətdə qalsaydı nə Ukrayna nə də İsrail müharibə ilə üzləşəcəkdi. Hazırda ölkəmiz nəhəng zibilliyi xatırladır. Donald Trump belə deyib. Qeyd edək ki, Birləşmiş Ştatlarda növbəti prezident seçkisi 2024-cü ilin noyabrında keçiriləcək.